Baş prokurorluqda 9 ali təhsil ocağının iştirakı ilə Ulu Öndər, Heydər Əliyev və hüquq elminin inkişafı mövzusunda geniş tərkibli konfrans keçirilib. Konfransdan əvvəl ümummilli lider Heydər Əliyevin büstü önünə gül dəstələri düzülüb, daha sonra isə Ulu Öndər və şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Çıxış edən Baş prokurorluğun idarə rəisi Elnur Musayev iştirakçıların diqqətinə tədbirin məqsəd və vəzifələrini çatdırıb. Xalq yazıçısı Çingiz Abdullayevin çıxışı böyük maraqla qarşılanıb. Konfransda Baş prokurorluğun idarə rəisi Mahir Abbasov, Konstitusiya Araşdırmalar Fondunun rəhbəri Əli Məmməd Nuriyev, Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin dekanı Zaur Əliyev və Cinayət Prosesi Kafedrasının müdiri Firuzə Abbasova, Dövlət İdarəçilik Akademiyasının kafedra müdiri İsaxan Vəliyev, ADA Universitetinin Hüquq Fakültəsinin dekanı Rəşad İbadov, Naxçıvan Dövlət Universitetinin Hüquq Fənləri Kafedrasının müəllimi Əziz Qasımovun çıxış və təqdimatları dinlənilib. Konfrans zamanı mövzu ətrafında prokurorluğun veteranları, ixtisaslaşmış ali təhsil ocaqlarının nümayəndələri və tələbələr də maraqlı çıxışlar edib.